Ki, ə, əvvələ qayıtmaq. Ə, ümid edirəm ki, həqiqəti tapaq bu hekayədə. <laughs> Mən bəzən elə gəlir ki, ümidlə yaşamaq zordur, bütün hekayəni bilməkdən sə, nə nəsə belə bir şey. Bunun altında niyə deşik var? Hər kəsə salam Trigintsept kanalındasınız və söz verdiyim kimi Alan Wake 2 oyunu Korxu oyunlarında ancaq monsterlar var və qurbanlar. Və hər iki ə... <laughs> Çatdıramıram tərcümə eləməy. Deməli, ümid elirdim ki, qayə başqacır olardı. Mən istədiyim sonluq değildi. Bu hekayə bizi diridir yeyəcək. Bu, bu vəhşi varlıq kimidir. A, ah, su, suyun içindədir bu. Və vəhşilərin bir çox üzü var. Kanada da deyirlər, yaman şeydir bu. Virus yayılibdi, heyvanlar zombizə də olur. <laughs> the Last of Us-dan sonra biraz <laughs> qorxuludur bunu demək. A, ah, fu! Yox! Mən bu bla! Ya bu götü açıq gədəyə nə endirəm mən videoda? <laughs> ay yox! Ay ört, ay. Ə bir qəşəng qız olardı, deyərdim. Hə bu, bu nədir bax? Bu nədir bax? Ay da cuncunlu gördüm onun. Yox. Ayox. Bəla, vənə dəlaw oynuyuram. Toparla septim, toparla yəqin ki, keçər. Ümid edirəm bütün oyunun axırına qədər belə lüt kişi ilə oynamırıq. Deməli, Alone Wake 2 oynayırıq söz verdiyim kimi düz düzünə xeyli vaxt keçib, amma hələ indi vaxt tapa bilmişəm ki, yeni bir oyuna başlayım. Ə deməli, bilməli olduğunuz şeylər 1 Alan Wake 1 oynamamışam, 2 Control oynamamışam. Niyə Control-un adını səйтdim? Çünki Alan Wake, onun DLC-ləri və Control hamısı bir-birindən əlaqəli dünyadadır. Yəni bir dünyada baş verir, səpələmirəmisə, bir-birindən əlaqəlidir, yəni. 2 Alan Wake yazıçının adıdır. Alan Wake yazıçıdır, illişir, qalır, yeni hekayə yazmaq istəyir, yaza bilmir. Gedir arvadınınla, arvadının arası dəymişdi. Gedir hansısa bir köyə. Orda köydə nəsə köy dağlar arası bir köy var idi türlər demiş. Köydə nəsə göl var. Göl qaranlığın o bir dünyası, nəm, nə zırtı pırtı. Vabşəm qeyrədi bir göyüdü, göl idi. Nə bilim, Alanbek düşür o gölündə növbə bir dünyaya. Nəm, nəm, nəm. Nə, nə, nə vaşna məlum olur ki, Alanbekin yazıları göl vasitəsilə reallaşdırıla bilər və heç nə. Adam yazısı güclərini istifadə eləyərək vəziyyəti düzəltməyə çalışır çünki arvadını zadə oğurlayırlar, sonra bilmirəm, ölür, ölmür. Nəysə heç bir şey bilmirəm, prosta bildiyim məlumatlar bunlardır. Detalları bilmirəm. Yəni istə, ə, kimsə bilirsə, zəhmət olmasa rəyləri yazın, rəyləri mütləq oxuyaram. Oyun yazıları rusca təbii ki, səsləndirmə ingiliscə. Çünki başqa variantımız yoxdur. Yazı da ingiliscə ola bilərdi, azından rus dilinə qoydum. Nəysə çalışacam ki, bu kişinin cüngününə baxmayaq, baxmadan oynayaq. Çünki bu kişinin cuncununa baxsaq mən YouTube pis şeylər eləyə zəhmənə kanalıma. Gəl ay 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 qabağına baxmamalıyam, qabağına baxmamalıyam. Lüt, kişi ilə başlayırıq. Niyə başlayırıq? Harda başlayırıq? Bilmirəm. Bu tərzdə oyunlar oynamağı heç sevmirəm. A Amma sizin xətinizə başlayacam oynamağa. Xahiş şey eləyirəm. Siz məni eşidirsiz, deyir. Oho! Ona nə olub, deyir. Baya gede evet burada işine yoktu. Aa ben buradayım. Aa. God. Ben buradayım. Deyen lüt kişiden korktular kaslar. Neyse. Ve uh, bir Alan Wake o bir dünyada daha doğrusu gölün içindeydi En akırıncı defa. Esas oyunun sonunda. DLC'lerden sonra ne oldu ne olmadı bilmirəm. Kontrolde da ne oldu ne olmadı bilmirəm. Ona göre prosta yani... Prosta bir yeniden 0-dan 10 yuram oyunu. Demə bu arada 7 D-ni qoşum qo'y. Daha qorxanda 5-ci nöqtəm daha çox. 2 şey olsun. Sinirərim daha çox qıcıqlansın. Nədir kimdə pıçıldayır qulağıma? Oy sənin ay mən. Oy fu. Sındır Zeyran. Oy sənin ananı. Bu nə idi la? O kim idi? Mən idim o. Amma saçım tökülüb. Demə demək ki mənim. Demək ki mənimə saçım tökülüb. Alı arxaya çönməyə qorxuram ki, kişinin şeyinə görməkdən daha çox qorxuram mən ki arxaya çönüb vəhişi görməkdən. Shiftlə qaçırsam. Aha, oyunun janrı nədir bilmirəm, ona görə qorxu da ola bilər. <laughs> Prost oynamaya başlamışam çünkü ilin oyunu kateqoriyasında xeyli nominasiyaları kazanıp Ay səni mən ağzını, üzünü, gözünü bəhməzlə Oyun save olandı <gülüyor> <gülüyor> Gedək. Gedək, elimde hiç nə yoxdur. Alan Wake biri oynamışam yarım saat. Sonra yüreğim sıkıldı <laughs> Kamera sağ tərəfdə olanda, e, daha doğrusu sol tarafta olanda o deyil. Ona görə söndürdüm, daha oynamadım. Amma bilirəm ki bu qaranlıq varlıqları işıqla saxlamaq lazımdır. Ona da orada işıq var. Burada da zıq-zıq. Nəsə kişinin quncunu A! Salam. Onlar mənə dəyməyəsiz. Olar. Ay! Nə də ala. Nə oldu, Hemingway nədir? Sözün kultu nəmlə? Nağarırlar nə? nə ha. Nə Ay. Nağarırlar ala. Biz məkanın ağacın kultu yoxdur. Oy da. Oy. Oy, nə var da alo? Ürəyimizi çıxartdı. What the fuck? What the fuck? Mən də what the fuck? Nə, nə olur, nədir? Evet, qaç. Qabağa. Oo! Ay da, kişinin cüncü. Yox, baxmayın ora. Nə baş verir burada? Aşəmdesən həmin o oğraş göl budur. Amma deyəsən. Dəqiq bilmirəm ha, yəni, yalan demiş olaram. Alan Wake Alan oyanmaq 2. Alan oyanmaq 2. Gözəl. Salam əziz, nə tərsən? Məndə aşağı şey zordana, sən necəsən? Ey, nə deyirlər? Bə, gözlə, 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 gözlə deyəcəm deyə ona. İşlə bağlı ə, arası gedənə nə deyirlər? Ona təxliyə deyirlər ona. Nəysə işlə bağlı başqa yerə getmişəm. Söz yadımdan çıxdı. Nə baş verir deyir. Hə, prosto iş. Nəhsə kimsə kimi öldürüb, nə? Ə, biz də Nice Springs yeni bölümünə baxıraq Ata ilə. Ana, çox zordur. Spoiler vermə. Spoiler verən anasını. <laughs> ə, gaçdı. Mən ikincisi də sevirəm. Nağar qarda burdasən həmişə. Mən də səni sevirəm. Keysiyə salam söylə. Dinən nağarçın biraz azələsin. Sağ ol balaza. O, oh, şakalat. Yanında da Jimin. Half-Life'dan. Logan deyir ki, biraz keyfini kaldırmalısın. Ay onu balaza zındır kız. Kim oxşuyub? Ha, bunu deyir. deyir. ki, kızı dedi ki, bölündeki iş yoldaşına denen ki adam olsun. <laughs> keyfini kaldırsın. It can't be a coincidence that another body turns up. Bu şəhərə gəlir və yeni məit tapılır. Aminsən bu nəsə nəsə. Elə bil qatil bizə mesaj atırır. I'm glad you're on this case with me. Mən şadam ki, ikimiz bir yerdə bu işlə məşğuluğam deyirsən. Gə sən apar. Mən də kömək edim lazım olsa, işə apar da, yəni. Yaxşı, OK. Məsləhət verə biləcəyim şey. Şefni artıracaq bir şey deməyəm də, yəni. Başlan gətliyəm lan bal detektiv oyunda. Coldron ha, sü so, Coldron, Coldron attı, göldür. Cındır gölünün adı Coldrondur. Hüstə ola yenə yani high grafiklərdə gedir məndə. Hələ də gedir. <laughs> <laughs> ah, kiminsə görüşmeliydi idi burada. Bəkim ayibi bunu. <laughs> bu xərtiyə baxım. Dəvətnamə qaydış 1. Xatırladım ki, məndə 4070 Ti-dir, məsələn ki, və 32 RAM. Deyəsən 32. Bir də Ryzen 5 8000X və onunla da məndə maksimal keyfiyyətdə yox, 2K, yəni 2K-da maksimal keyfiyyətdə, amma yüksək keyfiyyətdə var. Bu nədir belə? Bu niyə belə qırıq-qırıq, qırıq-qırıq olur? Bu niyə belə olur? Ray Tracing. Bu nədir? Bu nə belə eləyir? Bu nə belə eləyir? Ray Tracing dəndi görəsən, yoxsa nədən niyə elə eləyir? Maraqlanmaq lazımdır, Nâsı, Nâsı, nasıl sonra nitodur. Nəysə, xərtən az görüm. Upi! Hə, naliyyət verdi mənə Epic Games. <laughs> Epic Games'da naliyet sistemde var imiş, təzə gəlib. Təzə gəlib, Nisbətən təzə gəlib, təzə gəlib. Epicdə oynadığım ilk oyundu demək olar ki. Mənim maşınım burada Trapa Bonlet, bu qəşəng. Mmm bu nədir bəs? Bain. Bain nədir? Dani. A, beynə girə bilmirəm haləki. Kimsə dalaşır və bu, bu nədir? Burada bu, bu nədir bax. Ray tracing deyil bu, bizsiz bu nədir? Bu deyəsən mən bilirəm nədir. Təriflədin poxu çıxdı. Budu deyəsən DLSS. Ha, gördüz DLSS-dən imiş. DLSS-də yəzaldı gördüz. Mənə başçı burda. Saqandırsan. Mən Since iş aparıram. Deyənə yeah, deyə mənasüzəyə mə yatmadı setup. Ha. Renderingin şeyə balansdı. Mhm. Mm DLSS frame generation görürsüz burada o var. V-Sync-i qoşaq. Onu da qoşaq. Görək nə olur belədə. I know my partner Alex KC. Desəm biraz düzəldə, orada nəsə var idi. Aysa mən Meliganam. Просто düşündüm ki Meliganın Cündür Federallar nə vaxt gələcək? Cündür Federallar rəjə burdadır Toronto'da. Mənim kömək üçün Toronto indi bir dəqiqə cinayət yerindədir. O, rəjə burdadılar, nə təri yəni? Sənləndilər. Oy pula məni eşitdilər. Aha, deyən yorumla baş verib. Ürəkdən ürəyi də denen, yaxşı, deyəcəm tormentin. A, belox şəbəz orqanlar bədəndən çöldəydi. Amma çöldə olmadı, içəridə olmadılar. Xeyirsən normal denen organlardan çıxarıb qrağa qoyurlar. Vətəndaş hey şahid var idi, hə, gələnlər bəziləri, 1-2 dənə gələn adam. Marağod və Geza vaxtı məşədə gəzirdilər. Böyük şəhərdən gəlmişdilər, hə, çox şübhəlidir. Right, Torontonsundur da, böyük şəhərdən gələnlərə qarşı bir yarlıqdır. Gedib bədənə baxaq. Oh, sure, that's real Aha, necə gedə çıxaq ora deyir. Daha deşikdən get görəsən. Ok, qoy keçim. Everything's been closed since the, area was off. the, store, the Mesela, şey bağlıdır deyir gölün ətrafında. Den onları gözləyirəm. Mən onlara şey göstərəcəm. Onlar səni eşidir Aha, keşək, keşək, gedək. Before we get to the crime scene, there's time to review the facts of the case so far. Make sure I'm seeing the clues clearly. Oh, negotiate it. Okay. Punadi. The mine place. My version of the mine palace. Take. Aha. To sift through clues and work the case. Aha. Building the mine place again for each case. Aha. Using each field office as a model in my head. Deməli söhbət nədir uşaqlar? Bəlkə də Sherlock Holmesa baxanlar var, amma ə, aranızda bu Kukum birbək olan şey versiyadam. Deməli orada deyilir ki, ə, bir dənə metodologiya var, nə isə yadda saxlamağın. Onun da adı ə, ə, əgər belə Worrdil dilində tərcümə eləsək, beyindəki otaq demək olar. Beyin otağı. Beyin otağı vasitəsilə beyində vizuallaşdırırsan bir otağı. Məsəl üçün təq ki, ə, məsələn, coğrafi faktları yadda saxlamaq istəsən, düzdür? Beynində bir nə otaq qurursan, yə həmin o faktları beynində yazırsan divarlara, ya, yəni necədirsə vizual göstərsən, i, hər dəfə xatırlamağa o sənə kömək eləyir. Amma mütləq fiziki bir şeyin əks, ə, kopyası olmalıdır. Məsəl üçün, öz otağınızı yaxşı tanıyırsınızsa, onun beynində bir versiyasını qura bilərsiniz və həmin o beynindəki versiyada divarda nəyisə asırsınız nablə massasundan ingilis dili sözlərini asırsınız beyninizdə ha yani bu hamsi beyninizdə olur. Burada da bu variant belə bir formatdır ki, bax bu mənim beyin otağımdır necə deyələr və burada bu qız hər iş üçün ayrıca beyin otağı yaradır öz beynində və heç nə, bax belə girirsən, xatırlayırsan, analiz edirsən şeyləri. Deməli bizdə burada xəritə var o heç, bir də bax belə bir şey var. Bu da ki bizim bildiyimiz hər şey burasıdır worth taking another look Biraz araşdırmalıyam onları yenə. Mental metodologiya da hansı imkan verir ki, saq saqsaq da qızın adı Saqi. Ah, bütün bu ipuclarını zəh analiz eləmə imkan verir. Aha, beləcə yazıram. Ah, yaxşı da, yaxşı, ok. Deməli, bu nədir? Bu sənətdir, okey. Bu nədir? Bright Falls ətrafında bir neçədən qətliam olub. Qatilini tapmaq üçün mənə əlaqə qurmaq lazımdır bütün bu şeylər at üstündə. Ədəb öyrətmədə bilirəm. Hə, qurbanlar kimdir? 2010-cu ildə hamısı itkin düşüb, heç bir şey yoxdur başqa ortaq. Ted Lens stomatoloq. Aha, bu nədir? Vence Davis müəllimə. Percy Woolf. Ürəyini, vəb şəm çıxarıblar, tatı orublar. Bu nədir? Bu eşna, bu birincinin qolundakı olan izlər, bu ikincinin ha bu ürək, a, ürək yoxdur. Bütün bədənlər şişib. Yəni bu nə deməkdir? İkisində deyir göyərtlər var. Kəmərlərlə bağlayıblar. Sinəsinə vurublar 2018-də nəmlə sud olub meyid. Amma meyidlərden ancaq birini suda tapıblar. Qətli törədənlərin şəkli Ə deməli bədənin ha hə, 3-cü bədəndə, 3-cü qurbanda bədəndə tatular var. Deyir bu qətli törədən ha görürsən, prosu şəkil çəkmək istəyir yoxsa nəsə demək istəyir. Nəsə itm itməkdən başqa aralarında ortaq heçnə yoxdur. A, bədəni elə bil ki, qəssab doğrayıb. Oppa. Narım indi mən. Hədəf Naisə qayıtmalıyam. İşlər nədir? İşlər onsuz da bir dənə diş. Çıx. Görürəm, yaş istəyirsən Andersən. Ah, deyən beyn otağına girəndə nəzərə alın ki, oyun dayanmır. Nəzərə alın, yəni yanınızda düşmən olanda onu eləməyin. Yaxşı. Gedək, gedək, gedək görək nə kimdir bizə orada, nə öyrədəcək bizə, nə deyəcək bizə. Bəlkə buralarda nə var? Hey Casey. Sən mən başçı elədin. Niyə birdən? Nə indi? N Anderson detektiv səndən daha yaxşıdır. O oh, bu nədir? Bu nədir? Khaldrondakı, Khaldron gölündəki xaos. Aha, kimisə kiməsə hücum eləyib, o deyir. Bu nədir? Depressiyadan kömək. Döb itmiş tömərban tapılıb, vəsə. So. Sərləbəbə eşəli bilmirəm bunu. Ok. Gedək. Meşənin ortasında qazetə nə olacaq ki? Gedək görək. Bu nədir bura? Buraları deməli hər şeyə bağlıblar qətli yamdan sonra. Aha, iz qoyma, yandırma, izbilto dama. Belə yenirsiz yəzib. Yazın ki zibil totul altul yan puvlin söz də demirəm. Yazın ki zibil, bura zibil atanın nə bilim nə. Ya bura zibil atma ay eşek. Elə daha effektiv olur da. Burada bura nədir belə? Burada heç sən yok. Benim putulkadı putulka deyilmiş. Daşıymış. Qaşanik. Atıram mıydı? Maraqlıdır. Bu nədir? Düş. Hop. Nə var burada? Mirror pick. Nədir bu mirror pick? Mirror pick. Mhm. Mm Taq, bunu deyir. Nənə ayırmaqcı nə hə. Ha, hə, yaxınlaşdırmaq, vsü, so, okey. Gedək. Dem biz kimlənsə görüşməyə gedirdik elə, yoxsa? Süz bizə bir xəbər eləmərlər axı ardad nədir? Düzümü gedirəm başıya. Bəlkə indi mən oradan gəlib bura getmək istəyirəm, nə olacaq onda? Kim mənə saxlaya bilər? Mən bir şey yoxlamalıyım deyir. Gəlirəm. Yaxşı deyir. Mən də biraz tez bura bur, bura, gəlib burada nəsə eləmərəm birdən səhv. Nədir bura? Nəsə görürəm əşya yerdə. Nədir bu? Nədir bu rəngli daş? Bu? Uşaq qabı, yemək qabıdır. A, dayan. And Alex Casey ilə Case biri, ha. Casey Mənim atam sevir də deməyir. Bizi öldürməyən şey bizi daha gözləyir. Bu nədir? Really Əl işlərinin parçaları. Ok. Aha, silahı yaxşılaşdırmaq Bu niya belə. Hə, silahı yaxşılaşdırmaq üçün bu parçaları istifadə etməliyəm, hə. Qüllələri 50% artırır, başa vuran da. Aha. Qəşəng, okey. Çıx görüm burdan. Onda boşuna gəlmədi bura. Yoxsa bundan başqa heç nə yoxdur burada. Bir dənə bu var. Bu da ki, mortar fallsdır. Mortar falls nədir? Ay dayı, elm dayı, nə iskidək. Gedə, başqa heç nə yoxdur burada. Ro. Oh! Salam, xoş gəldin. Nə andırsan geri? Deyəni amma nətar hərləndib, fırlandı. Burda nə isə qaçıtmışam bəlkə. Qayıdın baxım. Mən Nə? Zont gətirməli idimdir. You think the local law had the sense to put up a tarp? Ay, xiyar, hara qaçdın? Yol göstər mənə. Mən ara getməliyəm Ha, bu tarafa düz gedirəm, gedək. Gedək, gide, gedək, gedək. Bu kimdir? Bura gelmeliydim. Magazin, Kaldron gölü. He. Torontona Şərifin köməyi ilə toruldun. Hə. Me, service, to Xidmətinizdəyəm. Gəlin bu işə çaq. Bədən <coughs> mağazanın arxasında dəva gedə göstərəm. Dəyinə göstərməyinə göstərəsəm onu götürə bilərim, yox. So, FBI, o oh, fanarım da var. Məzurdur, hadi hə FBI. Bu nədir? 1-ci gün, aha. Kimdəsə burada ay se. Əlim də yer hər dəfə səf yeri basıram. Nəysə burada kimsə yazı qeydiyat aparırmış. Amma bu dükan, oh, nə savarsız dolusunda. Bu nədir belə? Kimsə poker oynayırmış. Bu nədir? Nəsə tapmalıyam. Всё, rəbubu. Bir dənə şəkil düşdü bura. Kimsə oyunu oynayırmış burada. Kimlərsə pokerdirsə tək adam oynamamalıdır yəqin ki. Bu nədir? Orda güllə, güllə qutusuna oxşar bir şey var idi orada, amma götürmədi. Daha adam yatır. Bu pros barahlıdı məna. Yəqin ki polisin yeridir bura. Yəqin polis burada gizdincə oturub çay içmiş. Ə ətraf o oh, turbin. Ha, izləyirmiş. İzləyirmiş, izləyirmiş. i̇zləyirmiş, izləmək üçün buradaymış. Aha, açılmır, zor. A ya açar olmalı, ya da ikinci necə isə qırmağın yolunu tapmalıyıq, düzdür? Demə burdan də bir də orada da bir dənə qapı var. Adən o qapı elə bu idi da, incəncə girdiğimiz. Bura baxdıq. Və sıfondan da gəldiyimiz kimi çıxaq. Hə, apar bizi amıx, gedək görək bədənə nə olub. Nə bilirəm bədənə nə olub. O bizim baya bayaq qaçdığımız yerdir. ünsə biz gölün içində, gölün qabağında lüt çıxdıq. Niyə? Orda biz necə peyda olduq, yəni? Suallar çoxdur, cavablar yoxdur. O. Bura qətliam olan yer başım qısaca. Ətəsinə toxunmayın vəsait. Sağ olun, köməyinizə. Oy, görə yüdəy. O, kişinin təsarrufatı yaxşı ki, orada biraz nə isə də özünüz başa düşdüz. OK. Ah, addım 1. Bədəni araşdır. Oy, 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 oy. Aha, birinci şəkli tapdıq. Aşağı görək şəkil divarın üstünə sax. Astıq. Gələn, bu şəərə gələn kimi başqa bir bədən. FBI-danı gəb orada. Əvvəlki şeylərlə üst üstə düşür. Aha. Sual yarandı burada. Burada görürsüz sual, görürsüz, cavabı yoxdur elə. Aha. Yaxşı işlər, lunchbox ə, Alex Case-in lunchboxları, əvvəlki qətliamlar, dana, əvvəlki qətliamlar. Budur desən, hə? Hə, budur, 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 봐 indi çubudur. Nə işlərə gedək? Bu nədir? Lunchbox. Aha. Aha, nə sə deyir? Nə sə deyir? Oy, deyir bu təsadüf deyil. Burda belə lunchboxlar var. Bu nədir? Ne asmayım arasa? Think. Suallar kim bunlar etrafa töküb? Bright Falls regionu. ə cauldronun ətrafındakı zona Hə, всə belə ətrafa yığılmalı idi. Okei, deyr kimsə ə, ilhamlandırmağa çalış. Vəsə başa düşdüm, azdan çoxdan. Çıx. Bədənə yenə baxaq araşdır. Bədənin yanda ürək qoyub. Aha. Buralarda göyərmələr var bədəndə. Bu nədir? Kəsiblər, qəşəy zor. Narm indi. Əbidə. Hə, Tamaman harda fəbələ düzməliyəm bunları. Ki nəsə başa düşəmə. Hə? Anaram, hara soxum bunu bəs? <coughs> Oy, mənə bunun bağlayıcısını demir axı. Ah, onun üstünə atıram, özü avtomatik yerləşdirir. Hı, hmm, başa düşdüm. Üstüstə düşür əvvəlki qətillərləndə, bəli definitely matches the previous murders. Bəli, bəli, əvvəlki qatillərlə. Amma this makes four murders that we know about. Üçdür. Ah! Əvvəlki qətillər başqa adammış ordakı kişi. Deməli bu ikinci adamdır ki, ürəyini götürüblər, amma bu dəfə ürəyi stolun üstünə qoyublar və adamın bədənini də bağlı qoyublar. Və deyir ki, bizə görəsən nəsa mesaj buraxmaq istəyir, daha çox mm, ipucuları buraxmaq istəyir. Yox, məncə prosta adamlar gəldi, ondan arxası ilə qarışdılar, unuddular bədəni götürməyi. İpucuları imkan verir ki, siz açıq suallara cavab tapasınız və nəticə çıxarasınız. Nə yeni-yeni suallar çıxacaq, OK, hədəflərə gətdir. Deməli, qətli elyan adam haqqında, qatil haqqında maraqlan. Çora hədəf nədir? Zərər çəkmiş haqqında, okey. Nə səvar gözdə? Sual. Qatil yoxsa qatillər? Baxarıq. Bunadır. Şəkil. Şəkil çəkdim. Keşək okay, kim öldürdü? Biraz məlumat almalıyam. Bu nədir? ayaq izləri. Bir neçədən adam vardı Multiple burada deyir. Bir neçə qatil. Bu nədir? Yivitmək. Ha, kimsə ə, kamera, şey ştativinə qoyub bura, tələsi qaçırb deyə. Kamera vardı, görəsən deyir. Kimsə pivitirdi. Ha burada vaxt ver, ə, göz keçirib, kimsə gözləyərək. Okay. güllən və ah Aha. Okei, burada nəsa var? Hə, burada palpa bu, gülüllə, əşyalarım var. Mhm, aydındır. Gəlin bir də girək bura. Yenə bir dən bura gərək. Deməli, bu də bu gələcək üçündür bu ki şəkil. Bir neçə dənə gətirlər. Bir neçə izləri var deyir. Yəqin ki bir nəfərdən artıq değildi. Stolun üstündə çoxlu qan izləri. Footprints indicating multiple killers. Dir qatil, qətliam təsadüfən olur yoxsa planlı şəkildə bir neçə də nə hücum edən var idi? Özlərindən sonra çoxlu izlər buraxıblar. Okay. Deməli, zərər çəkmiş haqqında mən məlumat almalıyam. Siz tapdınız kimdir? Ölən. Qo, əşur. Mən bilirəm. Robert Nightingale. FBI agent idi. Onun içə bundan əvvəl gəlib bizə, bir daha əvvəl. Ondan sonra yenə eşitməmişdi bu barədə. Bu günə qədər. Nightingale? Robert Nightingale? A, desən tanış idizsə. Aha. Tapıldı. Tapıldı kimdir? Torn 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 Ha Torn Torn Kedən adıdır Hedef deyir budur 13 yıl bundan əvvəl Bright Falls'da daha əvvəl görüblər Hedefə düymələri səhv sağlam. Okey Sonra Bundan danışmalıyam Sen tanıdın amıq so well, Belə current. şekilde onu tanımadım Ama biz Kuan bir, bir iki dəfə görüşmüşük Ortak işlerimiz olmuyor. Beyni xarab olubdu. İ iş vaxtı onun köməkçisini öldürəndə ondan sonra da işdən çıxartdılar. Nə üçün Geylar nə olub ki, onu işdən qovandandan sonra? Sadə şairlərdən eşitmişəm ki, depressiyadan başladı and içməyə. İçərində də oldu paranoyik. Boş-boş şeylər başladı düşünmə, e, ixtira eləməyə beynindən, ruhlar arxasıyə qaçmağa, yəni ki, bura gəlib çıxıb. Vay da gəl ki, burada nəsa bir tema var. Amma sonu deyir Temanın sonu yaxşı olmadı. Ha, hə, baxın 2010 il idi və -hə, o da 2010-da hə? digər gün, ə, digər qurbanlar kimi qurban sözü yadımdan çıxıramışam. Görəsən həmin ildə nə olub orada? Nə olub-olub bilmirəm amma o dövr desən sakinlər üçün yaxşı xatirələrlə qalmıb yadda. A, belə çıxır ki, Alan Vektə desən birin hadisələri 2010-da onun da baş verir bəlkə hə? Robert, Nightingale, Robert Nightingale, Nightingale keçmiş FBI ajanı, psixoloji vəziyyəti məlum deyildi. Buratmalıyam bunu. Kameraya film çəkmək isteyiblər. İki. Qəsdən törədilib yoxsa nə? <türə> Aha, də bire qəsdlə planlaşdırılıb ki, burada olsun. Onu gözləyirdi qatil. Amma niyə Mask Knightin gəldi? Onu silahı itmiş sayılırdı, itkin düşmüşdü. Niyə burda? Niyə indi? Deməli, qurban ardan gəlib. Profilə qur. Başa düş kimdir günahkar onun hiss etdiyini hiss elə. Məncə yaxşı <laughs> deyil onun hiss etdiyini hiss etmək. Bütün bir dillərimi toparladım ki, şəkilin ümumi şəkli görüm. Ə Beyn otağı deyirəm buna. Ən sadə yol odur. Beyn otağımda deyir, nə sə elə dosiyaya bax, dosiyaya. dosiyada deyir, izlə düşüncə tərzini falan, nə sə belə bir şeydir. Nədir bu? This mug always cheers me up. I I'm Picasso deals and demək, ha bu nədir o? <laughs> Aha. Dər ki Saqa qızın adıdır baş qəhrəman. Saqa intuisiya səviyyəsində ə, yeni ipucları və ə, tapmağa bazarır və o dosiya yarada bilər. Yəni bu şəxsi iş qura bilər. Ona maraqlı olan insanların şəxsi işini. İtimiş ritual ubisto Sual itmişdi yoxsa ritual eliblər? Mənə elə gəlir ki, -gəl -gəl ritual. Why? Niyə Qurban kimi onu seçiblər? Mən klikləyirəm və səs çıxır, şıx, işıq sönür. Amma burada kimsə var, burada kimsə var. Boş boş nə eləyiblər? Bu ritualdı və Nightingale onun bir hədəf və hissəsi idi. Adam kimi yox, amma nə isə üçün bir qap kimi düşünə bilər. Aha, qız intuitiv şəkildə başa düşdü ki, bu ə, ritual idi və Nightingale-ı sadəcə ritual üçün seçmişdilər. Yəni əslində Nightingale insan kimi yox, hansısa bir qab kimi düşünürdülər. İtmiş. 10 il itkin düşmüşdü Nightingale. Məncə o da gölə düşüb. O buradan necə gəlib çıxıb? Göldən qaydıb. Gecəyə də o da ordaydı. O izazə verəmiş, səni gölə buraxmayacaq. Robert Nacin gecə göldən çıxdı, sonra onu öldürdülər. Diye, yeah, what the fuck? Nətər işləyir bu? Qız oturur, fonda ona intuisiyasından kimsə nəsə deyir. Mən təxmin eləmişdim göldən çıxıb. Prosta niyə indi göldən çıxır? Mən bilirdim ki Alan Wake-i özün görməmişik bu arada. Halon vək bilirdim ki, yazıb gölə adamları buraxa bilər ya da göldən çıxara bilər adamları, amma özü deyəsən qaça bilmirib oradan. Çünki hekayə balanslı olmalı idi də. Belə bir söhbət xatırlayıram. Onda deyəm, başa düşmədim. Bu göldən çıxıb itkin düşmüşdü və bunu burada öldürdülər. Göldən çıxıbsa niyə öldürdülər dəy? Maraqlıdır. Və oh. общем sualları verdim də, biri budur. Onu silitkin düşüb. Deyəm buna dedim mən. O göldən çıxıb, hansı ki göl değildi, qaranlıq. O da ordaydı. O bizə icazə verənə qədər biz səni buraxmayacağıq gölə. O deyəndə kimsə üçüncü tərəfi deyirlər, ha, bu Nightingale-ı demirlər. Deyəm burda mən eşitmədim söhbəti. Nightingale hədəf kimi seçmişdilər. Clicker deyilən bir antagonist var idi şeyde. Belki o da keç birinci zaman bekler. This... Ok. Neyse Nightingale'ı seçib öldürürler. Aydındır. Gel bir tane bura tezden gidelim. Neyim var elimde? Nightingale Coldron gölünden gelip. Niye indi 13 yıl sonra? Ona var burada. Hedef. sahil sahil yanı zonu araşdır. Göl Naitinqel ilə necə sı əlaqəlidir? Geydə gəzək. Gey gölün ətrafına baxaq. Aha, hə, zor səslənir. Bura getməliyəm. Right. Okay. Well, just... Ha, hə, mən burada göz gözləyəcəm prosta. Ok. Gedək görək. Mənə çox maraqlıdır. Hunches, Nə intuisiyan yenə sə kömək eləyir göldə that baş verən can şey? Məəllə gərək Naitinqel göl tərəfdən gəlir. Ola bilər gizlənmək üçün Gizl orada, oru bura gəlib. Amma ki, onu gözlədirlər. Bu arında nəsi idiyalar? Demə bilmən biran qurdumlayım. Oh get, nə baba getdi. Çətin bir şey deyil. Təxminlərim var deyir, meşədə idi, tək idim gecə. Gölün yanında idi, qatirlə bilirlər o burada olacaq və onu tapdılar cards hard out. Cətlər bağladılar, ürəyi kəsdilər. Amma sonra adamlar gəldilər, onlar gördülər, This işi çap axıra qədər çatdıra bilmədilər. Deyər çox çətin görünür. Buna bax. No hmm. yeah, ürəksiz. Dan, ürəksiz cadu. Aha. It is kind of creepy though. Aha. Oppa. Əfsanəyə görə deyir bir dənə qadın var idi, hansı ki Şərif, şəhərin şərifi onu istəyirdi, amma qadın onu qırdı. Qırdı deyə Şərif qadını öldürtdürdü. Öldürəndə onun divindən nəsa çıxdı orada ağac bitdi. Sonra dedilər ki, neçəy sonra qayıtdı o cadu Şini öldürdü, ürəyini çıxartdı, sandığa qoydu və indi ürəyi istifadə edir pult kimi, joystick kimi, hansı ki, gölün içindən arada-arası çıxır və başlayır bunun adından qisas almağa. Oq, maraqlı söhbətdir. Gedək. Alanbayq bir də görmüşdüm o qadını. Aha. Bu nədir? Burada kağız var, deyir. Araşdır, izlə. Nightingale-in ayaq izləri. Bu nədir? Kağızı göt görüm. Aşağıda izlər qalıb deyir. Bir nəfərdən tərəfindən yazılmış kağız. Kağızda Kâ maşınkada yazıblar. Bəzi yerlər silinib, nüsxə çəkilib və əllə yazılıb. Hekayə kağızı. Keçay kağızığı vərəqdə, yəni roman vərəqidir. Kimsə yazı yazırmış. Alan Wake-ın kağızlarıdır. O bizim üçün buraxılıb. Teksdə bizim haqqımızda söz gedir. Ah, dir qurban onların köməkçisi idi, dostu idi, Robert Nightingale. Nightingale. Onlar bir səhifə tapdılar. Aha. Bu sözdə bir mesaj kimi hiss olunurdu. Kimsə bilir ki, onlar ordudurlar, kimsə onların oyununa başlayıb. Və hərəsə dəvət eləyirdi. Onsuz qəbul etməsinlər. Ola bilər ki, zərər çəkəcəklər söhbətin ortasında, hekayənin ortasında, amma qəbul etdilər. Kimsə bizi izləyir. Belə ona bildirişlərdi şey üçün. Qorxu, kork, qorxudur hər dəfə. Bu bizə çobaba kömək elədi hə. Dark Nightingale izləri hardan gəldi burdan? Bu nədir? Bu. Nə oldu? Çox izlər var. No Mənasızdır. Suallar bəlkə səhv verirəm. Burda kimsə yenə var. Hoppa. Kaçaq əlyazma vərəqləri. Hoppa. Bu birinci vərəq. Munu alın və ek çəkib belə başa düşdüm. E, yazıb da doğrusu. Hə, vərəq. Biz meşədə şəkil kağız tapdıq. Bu Qocalar haqqında hekayə. Naçın qılın nə rolu var idi? Mən o sözləri öz ürəyimdə daşıyıram. İndi də Uf. Peaceful Hayegat, acı həqiqət. Onu biraz qazıb çıxarmalsan. Onun bədəninə nəsə soxublar sinəsinə. -sinə. Mən bilməliyəm o nədir. Hoppa, oyun deyicə get maiden sində eşələn. Get maiden içində eşələn. Zor. Zor. Meydən içində isə növbəti bölümdə artıq eşəklənəcəyik. Görək meydan içində nə var. Sizlə burada sağollaşıram. Videonun davamını istəyirsinizsə, seriyanın davamını istəyirsinizsə, videonun altında like və rəyinizi yazmağı unutmayın, videonu paylaşmağı unutmayın ki, dəstək olaq. Dəstək olaq. Bir-birimizə dəstək olaq. Siz mənə dəstək olun, mən də sizə dəstək olum videolarla. <laughs> Və ə, bəli, bununla biraz gecikmişəm, amma biraz əmin olmaq istirdim, plus vaxtım yox idi. Hər birinizi təbrik eləyirəm. 10 min izləyiciyə gəlib çatmışıq. 10 min izləyicim nisbəti ilə nəsə bir xüsusi video olmayacaq, təəssüf ki. Amma məsə, mən sən mən istirdim ki, bir dənə xüsusi post olsun, sadəcə postu düzəltməyə də hələ ki vaxtımız olmayıb, görüm kimə düzəltirəm bizim uşaqlardan. Belə, çox sağ olun ki, 10 minə çatdırdınız. Çox sağ olun ki, izləyirsiniz hələ də kanalı. A, Sağ olun, növbəti videolarda görüşənədək.